Yeməyi sən bişirməlisən. Sözlərimi ciddi qəbul eləmirsən? Yaxşı. Madam qapıdan içəri girən kimi hamını bir-biri ilə barışdırdı. Özü də bağışladı. Anam mənə toy hədiyyəsi elədi. O səni bağışladı, gəlin. Özünə düşmən, aliyə kimi bir adamı seçmişsən. Əbədi sevgi 10 dekabr saat 17-də Dalğada. Bu dəfə kiminlə kəllə-kəlləyə gəldiyinə diqqətlə fikir ver.